Çində ilk dəfə koronavirusun yeni növü bu arədə məlumat verən və bir müddət sonra COVID-19-a yoluxaraq vəfat etmiş həkim Li Venilyanın oğlan övladı dünyaya gəlib. Riynovisti agentliyi xəbər verir ki, bu barədə Pempay nəşri məlumat yayıb. Qeyd olunur ki, ana və yeni doğulmuş körpə tamamilə sağlamdır. Li Venilyanın həyat yoldaşı Vətənat sosial şəbəcəsində COVID-19-dan vəfat etmiş həyat yoldaşına xitabən: "Bunu cənnətdə gördünmü? Mənim üçün ən son hədiyyəng bu gün dünyaya gəldi." qeyd edib